Azərbaycan ordusu Ağdərə bölgəsindəki Sırxavənd kəndi istiqamətində mövqelərini 370 metr irəli çəkib. Publika.az xəbər verir ki, bu barədə erməni mənbələr yazır. Kənd icmasının rəhbəri Ruslan Artsamyan bildirib ki, Azərbaycanlıların mövqeyi Vang Trambun, yəni Vəngli heyvalı kəsişməsindən 1,5 km məsafədə yerləşirdi. 370 metr irəlilədilər və mövqelər tutdular. İki erməni mövqeyinin kəndə tərəf 300 metr geri çəkilməsini tələb etdilər və yalnız bundan sonra geri çəkiləcəklərini bildirdilər. Sülh məramlarının iştirakı ilə keçirilən danışıqlarda Azərbaycan hərbçiləri mövqelərini dəyişdirməyib.